gözəl park dizayn eləyə bilərsiniz, lakin ora insanların gəlişini ictimai nəqliyyatla ya yerimə məsafəsində olan ərazilərlə əlaqəsini yaxşı təmin etməsəniz, o ictimai məkan getdikcə istifadədən düşəcəkdir. İctimai məkanların insanların sosial həyatında və mental sağlamlığında olan rolu artıq hamıya bəllidir. Xüsusən də COVID dönəmində bunun şahidi olduq və post-COVID dönəmində hal-hazırda dünyada bütün ictimai məkanların inkişafına ehtiyac olduğu bəlli oldu və bir neçə bütün dünyada bu istiqamət üzrə inkişaf prosesləri gedir. Bakını götürsək, Bakının inkişafını, inkişaf mərhələlərini nəzərdən keçirsək, görə bilərik ki, Bakıda ictimai məkanlar dövrlərdən asılı olaraq çox fərqli formalarda qurulmuşdular. Bakının təkcə içəri şəhərdən ibarət olduğu dövrlərdə ictimai məkanlar məscid qabağı, bazar meydanı, karvansaraların ətrafı və ya qonşu evlərin arasında olan kiçik miqyaslı ictimai məkanlar olmuşdur. Daha sonra Bakı inkişaf etdikcə çöl şəhər, bayır şəhər və onun meydanları, meydançaları daha fərqlidir və sonra bulvarın yaradılmasından sonra isə bildiyimiz kimi indiyə qədər də Bakının ən böyük ictimai məkanı bulvardır. Bu artıq şəhərə başqa bir şəhərin ictimai məkanlarına başqa bir forma verməyə başladı. Sovet dövründə olan ictimai məkanlara nəzərə alsaq, onlar məsəl üçün daha iridirlər, önəmli binaların qarşısındadırlar və bu məsəl üçün metro ətrafları ola bilsin, universitetlər və başqa önəmli dövlət binaların qarşısı ola bilsin. Bu ictimai məkanlar həm məsəl üçün işçilərə, həm ora gəlib gedən insanlara və sadəcə oradan keçən insanlara da nəzərdə tutulmuşdur. Bundan əlavə, açıq ictimai məkanları götürsək, kiçik uşaq meydançalarını götürə bilərik. Onlar üçün orada bildiyimiz kimi miqyaslar daha kiçikdir və bunlar daha çox hər qonşuluqda, hər küçə arasında və ya mikrorayonda qoyulmuş daha kiçik miqyaslı meydançalardır. İctimai məkanlar təyinatına görə fərqli olduğu üçün bəzilərini biz sadəcə içindən keçirik və orada çox vaxt sərf etmirik. Amma bəziləri, məsəl üçün, üçüncü məkan anlayışı ola bilir bizim üçün. Üçüncü məkan nə deməkdir? Sizin evinizdən və iş yerinizdən əlavə istiqamətləndiyiniz, getdiyiniz və vaxt keçirdiyiniz məkanlardır. Hansı ki, bu rekreasiya xarakterli ola bilər və ya sadəcə istirahət, əyləncə və açıq məkanlar üçüncü məkanlar arasında ən çox məşhur olanıdır. Və bu insanlar bundan məhrum olduqda bu insanların mental sağlamlığına zərər gətirə bilər. Yəni, istirahət etmək üçün məkanınız yoxmuş kimi nəzərdə tutsaq. Məsələn, ofis binalarının, biznes rayonlarının ətrafında olan ictimai məkanlar daha təbiətlə zəngin olmalıdır, daha sakit olmalıdır. Çünki bəzən insanların 5 dəqiqə, 10 dəqiqə ya nahar fasiləsində, kofe fasiləsində çıxdığı və bəzən gün ərzində təbiətlə əlaqədə olduğu yeganə məkanlardır. Eyni zamanda daha böyük açıq parklar və təbiət ünsürləri daha zəngin olan parklar da çox önəmlidir. Məsələn, Azərbaycanda Bakı şəhərində çox böyük sayda, müxtəlif sayda göllər vardır. Lakin bunların bir çoxu demək olar ki, istifadə olunmur. Ekoloji vəziyyətlərinə görə, şəhərlə əlaqələrinin pis vəziyyətdə olduqlarına görə müəyyən dərəcədə inkişaf gedir bu barədə. Məsəl üçün, Böyük Şor Parkı, gölün ətrafında olan park, bulvar kifayət qədər, məncə, ətrafdakı insanlar tərəfindən istifadə olunur. Gözəl park dizayn eləyə bilərsiniz, lakin ora insanların gəlişini avtomobilləri nəzərə almasaq, ictimai nəqliyyatla ya yerimə məsafəsində olan ərazilərlə əlaqəsini yaxşı təmin etməsəniz, o ictimai məkan getdikcə istifadədən düşəcəkdir. Bundan əlavə, daha bir faktda həmin ictimai məkanların dizayn olunduqda və təhvil verildikdə olan görünümünü və keyfiyyətini saxlamaqdır. Hansı ki, burada da bəzən biz problemlər görürük. Məsəl üçün, örtüklər köhnəlir və yenilənmir və ya orada istifadə olunan hansısa qurğular yenilənmir və bu
problemlərə yol açır. Azərbaycandakı, xüsusən Bakıdakı ictimai məkanlarda əksik olan bir şey fikrimcə bütün yaş kateqoriyalarını əhatə etməməkdir. Məsəl üçün, uşaqlar üçün müəyyən dərəcədə deyə bilərik ki, kifayət qədər bəlkə də ictimai məkanlar yaradılsa da, yaşlıların özlərini rahat hiss eləyə biləcəyi məkanların sayı azdır. Məsəl üçün, biz düşünəndə ki, yeniyetmə oğlanlar ictimai məkanlarda, parklarda nə ilə məşğul olur, onların vaxt keçirilmələri necə olur, bu skate meydançaları ola bilər, gimnastika hissələrində onlar daha çox vaxt keçirirlər. Düzdür, bu qadınlara da, qızlara da şamil olunur, heç bir fərq yoxdur. Sadəcə, məsəl üçün, qızların həmin dövrdəki sosial həyatları oğlanlarınkindən fərqlənir. Qadınlar üçün dizayn olmuş ictimai məkanları nəzərə aldıqda təbii ki, təhlükəsizliyi də nəzərə almaq lazımdır. Bu, bilinən bir faktor ki, qadınlar cəmiyyətdə və açıq məkanlarda kişilərə nisbətən özlərini daha çox təhlükədə hiss edirlər. Buna görə də öz müşahidələrimizdən də deyə bilərik ki, görə bilərik ki, məsəl üçün, Bakı şəhərində qadınların, qızların vaxt keçirdiyi məkanlar daha çox mərkəz hissədədir və onlar daha açıq, daha iri və daha yaxşı işıqlandırılmış məkanlardır. Ümumiyyətlə, işıqlandırmanın, gecə işıqlandırmasının ictimai məkanların təşkilində önəmi çox böyükdür. Bu, həm məkanın müəyyən hissələrini daha cazibədar etməyə, həm də ümumiyyətlə, həmin ərazilərin daha təhlükəsiz hiss etdirməyinə yol açır. Azərbaycanın regionlarına baxdıqda isə vəziyyət, deyərdim ki, daha da pisdir. Çünki ictimai məkanların sayı az olduğundan əlavə, bu ictimai məkanlar demək olar ki, ya xüsusən uşaqlar və onların valideynləri üçün nəzərdə tutulmuş, daha çox analar üçün nəzərdə tutulmuş kiçik hissələrdir və ya əksəriyyət olaraq kişilərin vaxt keçirdiyi ərazilərdir. Bu, ənənə və mentalitet baxımından ola bilir, çünki qadınlar daha çox evdə vaxt keçirir və iş yerlərində. Amma məncə onların da ictimai məkanlarda vaxt keçirməyi fiziki və mental sağlamlıq üçün çox önəmlidir. Bildiyimiz kimi, rayon yerlərində bir çox qadınlarımızın üçüncü məkan anlayışı demək olar ki, yoxdur. O, nə açıq, nə qapalı məkanlar kifayət qədərdir. Və açıq məkanlarda da onlar üçün nəzərdə tutulmuş və ya dizayn edilmiş bir hissə yoxdur və ya onları özlərini rahat və təhlükəsiz edə biləcək hissələr yoxdur. Regionlarımızın, məsəl üçün, kiçik rayonlarımızın, şəhərlərimizin mərkəzi parklarına baxdıqda uşaq hissələri, uşaq əyləncə hissələri, açıq məkan, məsəl üçün, meydan kimi bir hissə, hansı ki, əksəriyyət kişilərdən ibarətdir və bir hissəsi də demək olar ki, çayxana və ya oxşar obyektlərlə zəbt olunmuşdur və qadınlar çox da rahat hiss eləmirlər. Bunu gəlin boynumuza alaq ki, o ərazilərdə özlərini çox da rahat hiss eləmirlər. İçinmayı məkanların təşkili zamanı istər regionlarda, istərsə Bakıda həmin ərazidə və yaxınlıqda yaşayan insanların fikirləri nəzərə alınmalıdır. Onların ehtiyacları soruşulmalıdır və nəzərə almaq lazımdır ki, bu ictimai məkan yaradıldığı zaman hansı auditoriyaya xidmət edir? Bu, sadəcə olaraq ətrafda yaşayan insanlar üçündürmü? Və ya bu əraziyə kənardan gəliş gözlənilirmi? Çünki bu, onun bu həmin məkanın həm miqyasına, həm təyinatına, hər şeyə təsir edə bilir. Məsələn, siz çox sakit bir məkanda çox səsküylü bir şey yaratmaq istəyirsinizsə, bu, təbii ki, həmin insanların, ətrafda yaşayan insanların narazıçılığına səbəb ola biləcək və ya həmin ərazidə olan müəyyən bir yeri ləğv edirsinizsə, müəyyən bir ictimai məkanı ləğv edirsinizsə, hansı ki, insanlar tərəfindən daim istifadə olunur, siz ola bilər ki, düşüncənizdə çox yaxşı bir hərəkət edirsiniz və bu şəhər üçün önəmli olan bir şeydir, amma həmin yerli insanların fikirlərincə bu həmin əraziyə uyğun bir şey deyil və onlar üçün həmin ləğv olunan yerin və ya onun daşıdığı funksiyanın daha çox önəmi var. Məsələn, Köhnə Sovetski adlandırdığımız ərazidə indi Mərkəzi Park, hansı ki, daha da böyüdülür və inkişaf etdirilir, həmin ərazidə yaşayan insanların gündəlik həyat tərzinə uyğun olan bir funksiyanı daşımır. Həmin ərazidə yaşayan insanlar daha kiçik miqyaslarda ictimai məkanlara öyrəşmiş insanlardır. Onlarda ümumiyyətlə
yaşayış mühitinin qurulması orada belə idi ki, bir neçə evlərin daxilində kiçik həyətlər var idi, küçələr var idi və daha kiçik miqyaslı, düz ictimai məkan qıtlığı var idi. Amma belə böyük bir ictimai məkanın onların həyat tərzinə uyğun olduğunu çox da deyə bilmərik. Amma bir faktor da var ki, hal-hazırda qloballaşan bir dünyada, qloballaşan bir şəhərdə yaşayırıq və insanların həyat tərzi də dəyişir. Həmin Sovetski ərazisi qurulduğu vaxtdakı həyat tərzi də eyni həyat tərzi deyil. Ən yaxşı çözüm ideal ortanı tapmaqdır, qızıl ortanı tapmaqdır. İnsanların eşidildiyini və onların istəklərini nəzərə aldırdığını onlara hiss etdirmək lazımdır və eyni zamanda bu qlobal dəyişikliyin onların həyatına gətirə biləcəyi yaxşılıqlardan, pozitiv dəyişikliklərdən onları kifayət qədər məlumatlandırmaq lazımdır. Bir çox sakinlər tərəfindən sual olunur ki, niyə Bakı şəhərində meşə parklar və s. çox da mövcud deyil. Birincisi, meşə parkların bir çoxu artıq meşəlik olan ərazilərdə salınır və Bakının iqlimi buna çox da uyğun deyil. Amma bu o demək deyil ki, biz bunun haqqında heç nə edə bilmərik. Məsəl üçün, salınmış mərkəzi park bir neçə ildən sonra o ağacların miqyası böyüdükcə nəzərdə tutduğumuz görüntüyə biraz yaxınlaşacaq. Buna nümunə olaraq, məsəl üçün, 9-cu mikrorayon ərazisində Zərif Əliyev parkı var. Yeni salındığı vaxtlarda çox kiçik idi, yayda ümumiyyətlə getmək olmurdu, çünki günəşdən qorunmaq üçün yer yox idi. Külək qış mövsümündə də Bakının ən böyük problemlərinin biri olan külək sayəsində orada vaxt keçirmək mümkün deyildi və çox az sakinlər tərəfindən ziyarət olunan bir yer idi. Lakin hal-hazırda oradakı ağaclar böyüyüb və kölgəlik kifayət qədərdir, küləkdən izolasiya kifayət qədərdir və həmin zonanın çox istifadə olunan bir ərazisinə çevrilmişdir. Eyni halı biz Mərkəzi Parkda da gözləyə bilərik. Amma düşünürəm ki, hal-hazırdakı dövrdə bunun kimi pozitiv nümunələri göstərə bilərik. Məsəl üçün, Gənclik Parkı nisbətən yeni salınmış bir parkdır. Və bu park həmin ərazidə yaşayan əhali tərəfindən çox ziyarət edilən bir yerdir, məkana çevrilmişdir. Və bu həm də Bakının bulvarına və mərkəzi küçələrinə olan yükün azaldılmasına çox böyük rol oynayır. Bakı monosentrik şəhərdən daha çox polisentrik şəhərə çevrilir. Bu şəhərlərin inkişafında da, şəhərlərin polisentrikləşməsində də ictimai məkanlar hədsiz rol oynayır. Bunu nəzərə aldıqda düzgün istiqamətə getdiyimizi düşünürəm. Bundan əlavə, dediyim kimi, bu açıq ictimai məkanlar bir çox insanların təbiətlə, həftə ərzində və gün ərzində təbiətlə ünsiyyətdə olduğu yeganə məkanlardır. Bakının artıq mövcud olan təbii resurslarını biz maksimum dərəcədə istifadə etməliyik. Məsələn, Xocasən gölü, hansı ki şəhərə kifayət qədər yaxın ərazidə yerləşir və onun ətrafında meşənin salınması, meşə parkının salınması, ora əlçatanlığın təmin edilməsi Bakının 2040 baş planında da nəzərdə tutulmuşdur. Məncə bu digər göllərə də, Bakının digər göllərinə də şamil edilə bilər. Məsəl üçün, Masazır gölü. Masazır gölünün ətrafında çox böyük yaşayış massivi var və gölün ətrafında da boş ərazilər kifayət qədərdir. İctimai məkanlar bir çox təyinatlı ola bilər. Məsəl üçün, bioloji park ola bilər və ya nəbatət bağı ola bilər. Bakıda nəbatət bağı var, amma məsəl üçün, miqyası kiçikdir. Daha iri miqyaslı bağlar salına bilər. Hansı ki, məktəblərdən bura turlar təşkil oluna bilər və ya insanlar, həftə sonları onsuz da mən düşünürəm ki, Bakılılar olaraq biz açıq havada vaxt keçirməyə çox uyğun millətik. Bunu çox sevən əhaliyik, sakinlərik. Fikrimcə, uyğun dizayn və əlçatanlıq təmin edilərsə, həmin məkanların istifadə olunması problem olmayacaq. Çünki yeni dizayn olunmuş ictimai məkanlardan bu tendensiyanı görə bilirik. Thank you.